rekorda alınacak ve dersimizin rekordu grupta da paylaşılacak, YouTube kanalında da paylaşılacak. Ümumi olarak daxil ola bilməyən müəllimlər mütləq surətdə girib baxa biləcəklər. Müəllimlər, deməli ilk növbədə başlamaq istəyirəm. Nədən? Biz artıq 5 ildir ki, müsahibə imtahanları ilə bağlı müəllimlərlə daima sıx əlaqədəyik və hər birinin mənfisini də, müsbətini də bilirik və bu imtahanlarda ən çox nəyə diqqət yetirməlisiniz? Hansı tipli suallar sizi çətinə sala bilər? Hansı tipli sualların üzərində daha çox dursanız, sizə yardım ola bilər tipli sualların cavabını veririk və müsahibə dərslərimiz daimi olur. Bugünkü dərsimizdə də sizin üçün zəhmət olmasa əlavə səsləri bağlayaq. Bu ödənişsiz dərsimizdə də daima sizə dəstək olmaq məqsədi ilə yaradılmışdır. Seymur Rəfiyevin dəstəyi ilə olur bu dərsimiz. Və başlayaq dərsimizə. Müəllimlər, ilk növbədə müsahibə imtahanı dedikdə biz onu qeyd eləyək ki, müsahibə imtahanında sizin üçün əsasən psixoloji bilikləriniz, şagirdlərlə necə işləmək lazımdır? Görüntünü yox, səsi açın. Orada mikrofon işarəsi var. Aha. Şagirdlərlə necə işləmək lazımdır? Bəzi kurikulum tipli suallar sizə düşə bilər. Əsasən ixtisasınızı yaxşı bilməyiniz sizə çox yardım olacaq. İlk növbədə sual vermək istəyirəm hər kəsə. Burada MİQ müəllimləri var, yoxsa hər kəs sertifikasiya müəllimidir? Mən sertifikasiyaya. Axşamı gəlir. Sertifikasiya Mən müəllimə də. sertifikasiya. Axşamınız xeyir. Mən də sertifikasiyaya. Aha, gözləyə bütün müəllimlər daxil olsun. 2 dəqiqəyə dərsə başlayırıq. Aha, devam edelim dersimize. Bəli, demeli burada hem sertifikasiya müəllimlerimiz var, hem de MİQ imtihanından gelen müəllimlerimiz vardır. Müəllimler, ilk növbədə müsahibə imtihanına gedən zaman siz çalışmalısınız ki, geyiminizə diqqət yetirəsiniz. Çalışın, burada hicablı müəllimler var. Bəli, mən hicablıyam. Aha, hicablı müəllimlər çalışın ki, daha çox ağ-qara geyimlərdən qaçın. Əsasən əlvan rəngli geyimlərə üstünlük verin. Biraz kəlağayıdan istifadə etsəniz daha yaxşı olar. Yəni, sertifikasiya müəllimlərində bu o qədər də problem yaratmayacaq. Aha, digər müəllimlər isə çalışın ki, saçınızın rənginə, daha çox bijuteriyalardan istifadə etməyəsiniz, daha çox makyajdan istifadə etməyəsiniz. Sanki siz şagird qarşısına çıxırsınız və şagirdin qarşısına özünüzü necə təqdim edərsiniz bir şagirdə, bir müəllim olaraq, hansı ki şərəf və ləyaqətinizə hörmət edərək. Daha səliqəli, güləriz olun, səmimi olmağa çalışın və müsahiblərlə hörmətli komissiya üzvləri deyərək salamlaşın. Müsahibə imtahanında sizə ən çox sual veriləcək psixologiya, pedagogika hissəsindən, dünya görüş hissəsindən deyilir ki, suallar verilməyəcək. Amma biz belə bir şey deyək sizə, müəllimlər. Təbii ki, veriləcək. Amma konkret olaraq sizə deyilməyəcək ki, Hikmət Mirzəyev haqqında danışın və yaxud Polad Həşimov haqqında danışın və s. Bu tipli verilməyə bilər. Amma sizə deyilə bilər ki, sinifdə şagirdinizə, şagirdlərinizə
Vətən müharibəsini necə bəhs edərsiniz? Bu haqqda dərs keçsəniz necə bəhs edərsiniz? Bunun motivasiyasını necə qurarsınız? Baxın, burada siz qalacaqsınız. Əgər Vətən müharibəsi haqqında məlumat bilməsəniz, şəhidlərimiz, milli qəhrəmanlarımız haqqında məlumat bilməsəniz. Yəqin ki, dediklərim sizə aydın olur. Daha yavaş, həzin-həzin danışmağa çalışıram ki, hər kəs anlasın. Hər birinizin səsini aça bilərsiniz, məlumatları götürə bilərsiniz və suallarınızı verə bilərsiniz nəsə aydın olmasa. Aha, biz elə birbaşa olaraq fikrimiz yayında getdiyi Vətən müharibəsinə. Ən birinci isə müsahibə imtahanına daxil olan zaman özünüzü təqdim etməlisiniz. Özünü təqdim etmə bacarığı sizə 40 baldan 12 bal verəcək müəllimlər. Yəni, müsahibə imtahanına daxil olan zaman özünüzü necə gözəl təqdim etməyi bacarsanız, imtahanınız da o qədər rahat keçəcək. Bəlkə də elə müsahibə imtahanında özünüzü təqdim etdikdən sonra müsahiblər sizinlə sağollaşır, uğurlar sizə deyərək müsahibə imtahanını keçə bilərsiniz. Yəni, özünü təqdim etmək bir o qədər önəm daşıyır. Özünü təqdim etmə zamanı səlis, sərbəst danışmalısınız. Müsahiblərin hörmət etməlisiniz, stulda oturmalısınız. Daha sonra özünü təqdim etmə zamanı yalana yol verməməlisiniz və məktəbə daxil olduğunuzdan ta ki pedaqoji fəaliyyətinizə qədər hər bir ardıcıllığı, hər bir prosesi ardıcıl olaraq danışmalısınız. Məsələn, mən Jalə Mustafayeva 1990-cı ildə birinci sinfə daxil olmuşam. Təbii ki, bu rəqəmləri avtomatik olaraq deyirəm. 2000-ci ildə məktəbi bitirmişəm. Elə həmin il universitetə və ya kollecə daxil olmuşam. Tutaq ki, 2004-cü ildə bitirmişəm. Və həmin ildən və ya neçə il sonra pedaqoji fəaliyyətinə başlamışam. Həmin ərazini deyirsiniz, hansı ərazidə pedaqoji fəaliyyətə başlamışsınız. Pedaqoji fəaliyyətiniz dövründə hansı uğurlara imza atmışsınız, hansı sertifikatlar, diplomlar, medallar qazana bilərsiniz, kitablar yaza bilərsiniz, müxtəlif qəzetləriniz çıxa bilər. Yəni bunların hər birini orada deməyiniz sizin üçün bir yaşıl işıqdır. Bunu qeyd edim sizə. Əgər olmasa, təbii ki, deməyəcəksiniz. Bəli, olub müəllimə, əvvəllər olubdur. Və ola bilər ki, portallarda sizin məlumatlarınız dərc oluna bilər, yazılarınız dərc oluna bilər, hansı ki, müəllimlər var. Daha sonra sertifikasiya imtahanında sertifikasiya verən müəllimlər topladığınız balı bildirirsiniz. MİQ imtahanı verən müəllimlər də MİQ imtahanından balınızı bildirirsiniz mütləq surətdə. Ancaq bu vaxta qədər bir neçə dəfə MİQ və ya sertifikasiya imtahanında iştirak etmişsinizsə, səsləri bağlayaq. İştirak etmişsinizsə, onları bildirməyinizə ehtiyac yoxdur. Ən sonuncu dəfə MİQ imtahanından hansı bal toplamışsınızsa onu bildirəcəksiniz. Sertifikasiya imtahanından neçə bal toplamışsınızsa onu bildirəcəksiniz. Aydındır müəllimlər. Özünü təqdim etmə haqqında hər hansısa bir sualınız var. Məsələn, müəllimlər olur, yer dəyişmə olur. Yəni onları bildirməyiniz vacibdir. Olar mı müəllim, bir sual vereyim. Buyurun müəllimə. Doğulduğumuz ili deyəcək mi? Bəli müəllimə. Doğulduğunuz ili deyirsiniz. Hansı ildə məktəbə daxil olmuşsunuz? Hansı ildə məktəbi bitirmişsiniz? Neçənci ildə universitetə və ya kollecə daxil olmuşsunuz? Minnətdaram. Aha, Çox sağ hansı olun. bəli Sağ daxil olun. olmuşsunuz və iş fəaliyyətiniz nə zaman başlayıb onu da bildirirsiniz. Ay, sağ olun müəllim. Çox sağ olun. Müəllimə, olarsa bir də sual vereyim. Buyurun. Müəllimə, elə bil mən əvvəl başqa yerdə işləyirdim. Sonra elə bil ki, dərnək idi də ilk öncə. Sonra ibtidai sinif müəlliməsi işlədim də. Onu da vurğulamalıyam orada. Diaqnostikdən sonra elə bil ki, çıxartdılar da. Dedilər ki, işləmək olmaz. Onu da deməliyəm orada.
Bəli, müəllimə, pedaqoji fəaliyyətinizdə hansı proseslər baş veribsə, onları bildirməlisiniz hamısını. Yəni onsuz da sizin bütün məlumatlarınız sistemdə, onların qarşısında olacaq siz imtahan verdiyiniz zaman, müsahibə imtahan verdiyiniz zaman. Sadəcə siz özünü təqdim etmə zamanı yalana yol vermədən, heç bir addımı atmadan pilləni belə deyək də, birinci pillədən beşinci pilləyə qalxa bilməzsiniz. Hər birini ardıcıl formada deyəcəksiniz. Amma çox uzatmadan özünü təqdim etmə maksimum 2 dəqiqə və ya 2 dəqiqə yarım olmalıdır. Onsuz da onlar siz artıq uzun-uzadı danışmağa başladığınız zaman sizin sözünüzü kəsəcəklər və kifayətdir deyəcəklər. Yəni bu 2 dəqiqə ərzində özünüzü elə gözəl təqdim etməlisiniz ki, səlis, sərbəst dildə danışmalısınız ki, onların ürəyinə yol alasınız, belə deyək. Yəni hər şey ilk cümlələrdən başlayır. Daha çox Olur. uğurlarınızı Müəllimə. bildirməyə çalışın ilk olaraq. Ha, o Müəllimə. bilmək istedim de. Hele ki o derneği de orada vurgulayayım yoksa lazım değil. Ona göre Bəli, yəni o soruşturayım. da bir pedaqoji fəaliyyətdir. Onu vurgulamanız vacibdir. Keçenden sonra yani öyle bir çıkarttılar da işte oradan. Dediler ki içine yerde işlemek olmaz. Aha, ama Tamam. vurgulamalısınız. Oldu. Çok sağ Axşamınız olun. xeyir, müəllimələr. Axşamınız Axşam xeyir. xeyir. Üzr istəyirəm. Olar mən bir nümunə kimi özünü təqdim etmə, qısa şəkildə təqdim eləyim. Qulaq asasınız ki, yəni düz deyirəm, səhv deyirəm. Çok Olar mən güzel olardı müəllimə. Çok güzel olardı. Hatta mən deyəcəydim ki, kim eləmək istəyir? Özünüzün deməyə əla oldu. Buyurun. Bir de zahmet olmasa mən öz təqdim etməmi deyim. Həm mənim səhvlərimi, həm də o biri müəllimələrin nümunə kimi. Əla, buyurun. Mən Cavadova Ruhəngiz İsmailqızı 1979-cu ildə Salyan şəhərində anadan olmuşam. Orta təhsilimi 1986-1996-cı illərdə Salyan şəhər Nizami Gəncəvi adına 2 saylı tam orta məktəbdə almışam. 1998-ci ildən 2001-ci ilə qədər isə Bakı Slavyan Universitetində ali təhsil almışam. Ali təhsilimi başa vurandan sonra təyinatla Salyan şəhər Azər Səfərov adına inteqrasiya təlimli gimnaziyada müəllimə olaraq işə başlamışam. Və bu günə kimi həmin məktəbdə fəaliyyətimi davam etdirirəm. Diaqnostik qiymətləndirir. 2016-cı ilin dekabrın 16-sında diaqnostik qiymətləndirmədən yaxşı nəticə ilə keçmişəm və bu il sertifikasiya imtahanından da 54 bal toplamışam. Ümid edirəm ki, müsabiqə mərhələsindən də uğurla keçəcəm. Əla Necə? müəllimə, sizi dinlədik. Bəli. Aha. Səhvləriniz yoxdur, eksikləriniz var. Hansı ki, Bəli. diaqnostik imtahanı balınızı orada deməlisiniz. Necə Bəli. sertifikasiya balınızı dediniz kimi. Onu Bəli. vurgulamalısınız. Və ən Bəli. sonda deməyiniz ki, Ümid edirəm ki, müsabiqə mərhələsindən bəli. de uğurla keçəcəm. Bəli, Bəli. ən sonda onu deməyiniz çox gözəl oldu. Ümid edirəm ki, müsahibə mərhələsini uğurla başa vuracağam. Və onsuz da sizə orada psixoloq belə bir sual ünvanlaya biləcək ki, müsahibə mərhələsindən gözləntiniz nədir? Elə siz özünüzü təqdim edən zaman bunu vurgulamağınız o sualın birbaşa olaraq cavabı olacaqdır. Müəllimlər, növbəti dəqiqələri, Çok sağ olun. bəli, müsahibə imtahanı. Doğrudur. Müsabiqə demeyeyim, müsahibə imtahanı deyin. Müəllimlər, bundan sonraki dəqiqələri sizə Seymur Rəfiyev tədris edəcək. Nə suallarınız olacaqsa bildirərsiniz. Aha. Bu Tamam, her vaxtınız xeyir olsun müəllimlər. Her vaxtınız xeyir olsun. Salam Çok əlim. gördüğü her birinizi. İnşallah birinci mərhələni uğurla başa vurmuşsunuz. Növbəti mərhələndə inşallah başa vuracaqsınız. Müsahibə mərhələsində gözləntilərimiz nədir? Bilirsiniz müəllimlər, bir müəlliməni dinlədim mən. Orada özünü təqdim elədi, yaxşıdır. Bəzən görürsən ki, bəzi müəllimlər sizdən təqdim etməni soruşanda
Deyir ki, elə pedaqoji fəaliyyətə nə vaxt başlamışsan? Yəni, insan bir yaranır, bir müəyyən proseslər keçir və iş həyatına gəlir. Onun üçün siz şəxsi həyatınız yox, sadəcə olaraq təhsillə bağlı tərcümeyi halınızı hazırlamalısınız. Müəllimə vurguladı, amma bir şeyi vurgulamadı orada. Pedaqoji fəaliyyətim dövründə bir çox təhsil nazirinin və digər qurumların keçirdiyi təlimlərdə, yüksək səviyyəli təlimlərdə ixtisasımla bağlı iştirak etmişəm və bir çox uğurlar əldə etmişəm. Daimi çalışıram ki, öz ixtisasımla bağlı kifayət qədər biliklə sahib olam. Ha, bu mərhələni mütləq müəllimlər qeyd eləməlisiniz. Yəni qeyd eləməsəz belə sizə deyəcəklər ki, bəs kifayət qədər siz stajlı müəllimlərsiniz və siz heç bir təlimlərdə iştirak eləməmisiniz. Onun üçün siz bunu, bu sahəni deməlisiniz müəllim. Yəni Elm və Təhsil Nazirliyi tərəfindən keçirilmiş İxtisasla bağlı və yaxud metodika ilə bağlı bir sıra təlimlərdə olmuşuq və uğurlu nəticə əldə etmişik. Aydındır. Təqdim etməliniz, yadınızda saxlayın ki, müsahibənin ən mükəmməl aparıcı qüvvəsi, müəllimlər, müsahibənin aparıcı qüvvəsi sizin özünüzü təqdim etməyinizdir. Əgər şifahi bacarığımız, nitq bacarığımız, ünsiyyət bacarığımız nə qədər gözəl olarsa, siz müsahibə mərhələsini bir o qədər uğurla başa vuracaqsınız. Bir atalar məsələ var. Deyir ki, bir danış görüm sən kimsən, necə bir insansan. Onun üçün sizi nə qədər sərbəst, gözəl danışsanız, müsahibəniz o qədər uğurlu olacaq. 4 bal nitqinizə veriləcək. 8 bal özünüzü təqdim etməyə. Mən dediyim prosesləri müəllimə də qeyd edib, Məlikə müəllimə dediyimiz proseslərə diqqət edin. Salam, hər vaxtınız xeyir. Bu qaydada, məsələn, mən sizi sevə-sevə dinləyə bilərəm. 2 dəqiqə 30 saniyədən artıq özünüzü təqdim etməyə çox yol verməyin. Yəni bu arada pedagoji fəaliyyət dövrünüzdə hansı yeniliklər eləmisiniz? Məsələn, məktəb üçün hansı yeniliyi eləmisiniz? İşlədiyiniz müddətdə məktəbdə hansı ideyalar gətirmisiniz? Hansı layihələr gətirmisiniz? Və bunları siz qeyd eləsəz, yəni hansınızınsa varsa uğuru olanlar qeyd eləsin, sizin üçün müsbət sayılacaq. Bununla bağlı kimin sualı var? Qeyd eləsin, sonra növbəti mərhələyə keçərik. Olar müəllim, axşamınız xeyir, mən bir sual verim. Salam, hər vaxt istəyir. Buyurun, müəllim. Deməli, biz ibtidai sinif müəllimləriyik, amma bizim yetişdirdiyimiz şagirdlər zamanla böyük siniflərdə müxtəlif uğurlar əldə edirlər. Olimpiada qalibi ola bilərlər, nə bilim, universitetdə yüksək nəticə ilə daxil ola bilərlər, yəni lap yüksəkdə, belə deyək. Biz onları qeyd edə bilərikmi, orada bir uğurumuz kimi qeyd edə bilərikmi? Və yaxud da hansısa dərsdən kənar vaxtlarda, nə bilim, rəssamlıq üzrə, şahmat üzrə, hansısa bir uğur əldə ediblərsə respublika səviyyəsində və yaxud Bəli. rayon səviyyəsində. Aha, biz onu necə qeyd edək, müəllim? Deməlisiniz ki, müəllimlik fəaliyyətimiz dövründə yetişdirdiyimiz şəxsiyyətlər bir sıra olimpiya oyunlarında, Təhsil Nazirinin keçirdiyi yarışlarda kifayət qədər uğurlu nəticələr göstərmişdilər. Bunları siz belə qeyd edin. Həmişə qeyd elədiyiniz necədir? Yox, adların ehtiyacı yoxdur müəllim. İndi məsələn, deyək ki, mən 3 ildir pedaqoji sahədəyəm. Mən 3 il ərzində 100-dən çox seminarlarda, təlimlərdə iştirak eləmişəm. Mən bunu saysam, gərək onlar mənim üçün bir saat oturaq, məni dinləyə. Onun üçün
ümumi deməlisiniz. Yəni kifayət qədər qısa, konkret, uzatmadan demək lazımdır. Başqa sualınız var bununla bağlı? Var mı? Müəllim, Ben de salam. bir sual verim. Evvel akşamı deyip. Tamam, hər vaxt istəyir müəllim. Ben sual verebilirim. Buyurun müəllim. Siz bayağı dediniz ki, məktəb üçün etdiyiniz yenilikler, məsəlçün, məktəb üçün ilk online asinxron tədris və ya sinxron tədris keçməyimiz orada qeyd edə bilər ki, məktəb üzrə ilk online distant təhsil olan vaxtı biz keçmişik yani. Yox, o sizin uğurunuz deyil müəllim. Bu virtual məktəb layihəsidir. Yok. Distant Tədris təhsil olmamışdan qabaq. necə müəllim? Yəni bu siz məktəb üçün, ümumi respublika üçün gətirmişsinizsə, bu sizin o yeniliyiniz deyil müəllim o. Yəni bu pandemiyadan ola bilən prosesdir. Hamısı keçmişsiniz bunu. Yəni biz də keçiririk, siz də keçirirsiniz. Bu yenilik deyil məktəb üçün. Yəni ola bilər ki, məsələn, şagirdlərimiz dərsə davamiyyəti zəif olur məktəb olaraq. Nəticələri yaxşı olmur. Və siz elə bir ideya irəli sürürsünüz, layihə qoyursunuz məktəb rəhbərliyi qarşısında. Bu layihə əsasında məktəb kifayət qədər dirçəlir, inkişaf eləyir. Şagirdlər dərsə marağı cəlb olunur. Yəni bu ideyalardan söhbət gedir. Mənim onlar bir dənə sual verim. Aha, Mən buyurun. ibtidai sinif müəlliməsiyəm, amma əlavə dərs verirəm deyil əbi. O da orada vurğulamalıya. Müəllim, onu siz desəz de, deməsəz de, sizin ixtisasınız nədir? Siz nədən imtihan verirsiniz? Azərbaycan dili və riyaziyyatdan. Yəni siz bundan qaça Bəli. bilmərsiniz kənara. Yəni biz ümumi olaraq siz riyaziyyat və Azərbaycan dili biliklərinizi, ixtisas biliklərinizi artırmalısınız. 2 dəqiqədən çox olmamalıdır. 2 dəqiqə 30 saniyə. Ya Bir aha. orada demeyeyim de ondaki mən əlavə dərs verirəm de yani Yo həyat yo müəllim, bilgisi. o desəz de onsuz sizə bir xeyri yoxdur onun müəllim. Yaxşı mənim. Çox Siz sağ ol. yəni konkret olaraq bu gün nədən imtihan vermişsən müəllim? Riyaziyyat və Azərbaycan. Bəli. Aha, indi orada da siz təqdim edəcəyiniz mövzular riyaziyyat və Azərbaycan dili olacaq. Dil ədəbiyyat müəllimlərimiz Azərbaycan dili və ədəbiyyatdan olacaq. Aha. Təqdim etməklə bağlı yenə kimin sualları var? Qeyd eləsin müəllimlər. Çok sağ olun. Siz sağ olun. Aha. Bəlkə keçək suallara. Olur Yoxdur. müəllim, bir dənə sualım var. Buyurun Onu da müəllim. vereyim ona. Çünkü Əslində elə müəllimlərin bir suallarınızı dinləmək üçün təşkil eləmişik dərsi. çok sağ olun. Deməli, bildiyim qədərilə müəllimlərin ən çoxunda problem elə özünü təqdim etmədi. Bilmirik ki, nəyi desə yaxşıdır, nəyi desə pisdir. Ona görə də məncə bu suallar hamı üçün maraqlı olar. Hı. Deməli, belə bir sual vermək istəyirəm. Deməli, məktəbdə bir müəllim kimi fəaliyyətimizə görə ola bilər ki, biz hansı seminarlarda, seminar deməyim, belə təhsil şöbəsi Təlimlerde. tərəfindən təşkil olunmuş təlimlərdə, İKT bacarıqlarına görə, kurikuluma görə, yəni burada səviyyələrlə olub ki, biz sertifikatlar almışıq, yəni rəsmi sertifikatlarda belə deyək, Aha. və yaxud da hansısa bir yaxşı nəticəmizə görə, məsələn mən 4-cü sinif nəticəsinə görə rayon icra başçısı tərəfindən fərqləndirilmiş bir müəllim kimi bu 3-4 ay bundan qabaq yaxşı bir diploma aldım da, yəni təşəkkür aldım, sertifikat aldım, belə şeylər. Yəni bunları orada qeyd etmək lazımdırmı? Yəni Baxın bu müəllim, biz indi ümumi olaraq aha, çok sağ olun. deməli təqdim etmədə dediyim kimi təhsil yönümlü təqdim etmək eləyəcəksiniz. Yəni yalnız özünüzü təhsilə həsr eləmiş kimi. Yəni ailə həyatınıza yox, şəxsi həyatınıza yox, təhsillə bağlı. Və burada qeyd eləməlisiniz ki, Elm və Təhsil Nazirliyinin keçirdiyi bütün təlim və seminarlarda kifayət qədər iştirak eləmişəm, faal iştirak eləmişəm, bir çox sertifikat və diplomlara layiq görülmüşəm. Eyni zamanda rayon icra hakimiyyəti tərəfindən də mənim işim dəyərləndirilib və yüksək qiymət verilib. Bunu da belə qeyd edin. Yəni hər dəfə deyək ki, ildə 5 dəfə qiymətləndirmə alırsınız, sertifikat alırsınız. Bunu deməyinizə ehtiyac yoxdur. Ümumi olaraq deyəcəksiniz. Çünki bilirsiniz necədir? Uzun uzadı söhbətlərə onsuz yol verilməyəcək, saxlanılacaq. Onun üçün özünüzü çalışın bir 2 dəqiqə, 2 dəqiqə 30 saniyədən artıq uzatmayın. Aydındır.
Çox sağ olun. Allah razı olsun. Aha, başqa müəllimlərimiz kimin sualı var? Əgər müəllimlər linkimiz açsa sizi yenidən eyni linkin üzərinə daxil olarsınız. Gəlin bir sual verək, amma qarışıqlıq yaratmayaq. Başqa suallarınız yoxdursa keçin mən suallara. Demək yoxdur. Aha. Səbinə Mirzəyeva müəllimə. Zəhmət olmasa siz bizə bildirin ki, niyə müəllimliyi peşəsini seçmişsiniz siz? O qədər peşə sahələri var ki, nədən irəli gəlib bunu seçməkdə? Məqsədiniz nə olub? Cavab vermək istəmirsə, digər müəllimlərə yönəldin. Abdullayev ve İsmira müəllimə, zəhmət olmasa siz qeyd edin. Buyurun Müəllimdən mənə. cavab verin. Ha, verin Müəllimin cavab verin. şagirdlərlə işləməyi, uşaqlarla işləməyi çox sevirəm. Yəni onların fikrini öyrənməyə, onlarla belə təmasda olmağı üçün ona görə müəllim işləməyə çox üstünlük verirəm. Səbirliyəm, təmkinliyəm, istəyirəm onlarla yəni məşğul olum, onları vətənə bir fəal şəxsiyyət kimi, bir vətəndaş kimi yetişdirim. Ona görə çox sevirəm. Aha. Əvvəli müsahibə üçün yetərli cavab değildi. Amma sonu yetərli cavab oldu. Yadınızda saxlayın müəllimlər. Ruhəngiz müəllimə sizə başqa sual ünvanlayacağım. Deməli, birinci vurguladığımız məqam özünüzün keyfiyyətlərinizə görədir, öz arzularınıza görədir. Məsələn, mən bu günləri istəyirəm ki, Amerikada, Avropa ölkəsində yaşayayım. Bu mənim arzum. Və yaxud mənim şagirdim 15 dil bilsin. Bu mənim arzum. Amma bizim arzularımız, məqsədimiz nə olmalıdır? Şagirdlərin şəxsiyyət kimi formalaşması olmalıdır. Şagird Azərbaycançılıq ruhunda vətəninə, millətinə, Yeah. xalqına dəyərli şəxsiyyətlər yetişdirməliyik. Bizim məqsədimiz bu olmalıdır. Yəni ola bilər ki, biz atamız müəllim olar, anamız müəllim olar, dayımız, qonşumuz müəllim olar, ona baxaraq bu sahəyə gələrik. Bu amma müsahibə üçün keçərli cavablar deyil müəllimlər. Sonra Ruhəngiz müəllimə dedim ki, mən sizə sual verəcəm. Siz Buyurun, buyurun. müəllim sinifi idarə etmək üçün hansı faktorlardan istifadə edirsiniz? Sinifi idarə eləmək üçün hər bir sinifin əvvəl gözləntiləri, qaydaları olmalıdır, prosedurlar olmalıdır və uşaqları da ilk dərs günündən cəlb eləmək lazımdır ki, bu gözləntilərə, prosedur və qaydalara riayət eləsinlər. Əsasən sinifi bunlarla idarə eləmək lazımdır. Məsəl üçün, dərsə gecikmə qaydası, gecikərkən proseduru və yaxud da sinifdə özünü aparma, davranış proseduru, qaydaları, gözləntiləri, koridorda məsələn uşaq bərk qaçmasın, başqa uşaqlara mane olmamaq üçün proseduru, qaydalar, qrup işləri zamanı olan qaydalar, prosedurlar. Aha, bəs Əsasən müəllim bu. bu qaydalara şagirdlər əməl etmirsə, hansı tədbir görürsünüz? Qaydalara uşaqların səhv eləmirəmsə, qaydalara uşaqların əməl eləməsi üçün əvvəla təkcə qaydaları, prosedurları yazıb, məsələn, divardan asmaq, sinif lövhəsinə vurmaqla bitməməlidir. Müəllim ilk gündən bunların qaydaları, prosedurları izah eləməlidir və davamlı olaraq müəllim çalışmalıdır ki, uşaqlar onlara əməl eləsin. Tələb eləməlidir. Onlara əməl eləməlidir, tələb eləməlidir. Vərdiş halına, uşaqlarda bunu vərdiş halına salana qədər. Doğrudur Və müəllim. müəllim Cəza verərsiniz şagirdi bizə əməl eləməsi həmin faktorlara. fiziki cəza yox, müsbət və mənfi neqativ gücləndirmələrdən, cəza kimi belə bir şeylərdən istifadə eləmək olar. Məsələn, ev tapşırığın həll eləməyəndə orada məsələn, müsbət cəzalandırmadan artıq əlavə tapşırıq vermək olar. Belə cəzalardan istifadə eləmək olar ev tapşırığı kimi. Fiziki cəza əlbəttə ki, yox.
Yox, mənim qəti olaraq mənim sizə bir tövsiyəm var. Müsahibə mərhələsində sual doğur. Və Bəli. o, yəni biraz əvvəl dedik ki, sinif idarə eləmək üçün hansı Bəli. faktor lazımdır? Amma faktordan gördük ki, şagirdlərin disiplin qaydalarına əməl etməməsi yalnız və yalnız biz o cəzanı verə bilər ki, şagirdə hər dəfə bu qaydaları təkrar etdirmək. Ev tapşırığında da müəllim yenə şagird əgər ki ev tapşırığını yazmayıbsa, biz ona nə fiziki, nə də mənəvi cəza verə bilmərik. Ümumiyyətlə, cəza söhbətin lüğətimizdən çıxardı. Yəni, müəllim olaraq bu təhsil sistemində cəza anlayışı istəyir fiziki, istəyir mənəvi. Heç bir halda cəza qəbul edilməzdir. Ama biz Ama kurukluğunda geçmiş diyor, müsbet müəllim, menfi o diplom. bilirsiniz, kurikulum yazanlar özü üçün yazıb. Yani siz burada müsahiblərin qarşısına çıxacaqsınız və siz mən dediyim proseslərə icra edin. Orada nağıl Aydın. yazıblar müəllim. Qəti olaraq Aydın. şagird üçün bu təhsil sistemində cəza yoxdur. Əgər Aydın. ki, şagird həmin qaydalara əməl etmirsə, dəfələrlə təkrarlamaq lazımdır. Onu yaddaş eləmək lazımdır ki, o prosesi icra etsə. Bərdüş alına Bir, alınmalıdır. bəli, Arzu Quliyeva müəllimə, səsiniz Çok çox sağ açıq olun. qalır. Gəlin, siz sağ olun müəllim. Əvvəlki proses, yəni verdiyimiz cavab dolğun idi. Deməli, disiplin qaydalarını qurmalıyıq və hər kəs şagirdləri sinifi idarə eləmək üçün müəyyən qayda qanunlardan əməl eləmək lazımdır. Arzu müəllimə, sizə bir sual verəcəm. Bəli, buyurun. Yaxşı müəllim olmaq üçün siz neynəmişsiniz? Yaxşı müəllim olmaq üçün mən əvvəla şagirdlərimi sevirəm, peşəmi sevirəm. Yəni mən düşünürəm ki, hər hansı bir peşənin sahibi, xüsusən müəllim, əgər sevirsə, sevdiyi üçün hər şeyin əlindən gələnin artığını eləməyə çalışar. Mən həmişə çalışmışam. Şagirdlərimi sevim. Sevdiyimə görə də həqiqətən də əlimdən gələnin artığını eləməyə çalışmışam. Yəni bu cür düşünürəm. Bir sonra şagirdlərlə ədalətli davranmışam. Fərq qoymamışam. Aydındır. Yəni başqa müəllimlərimiz kim cavab vermək istəyir bu suala? Yaxşı Ben müəllim olmaq mı? düşünüyorum. Cevap verin mi? Yo Ben yo, deyim. Ramilə müəllimə cavab versin. Yaxşı Sevda müəllim müəllimə sizə olmaq. başqa sual verəcəm. Yaxşı müəllim olmaq üçün savadlı, bacarıqlı, dövrün tələblərinə uyğun, informasiya biliklərinə malik olaram, daim öz üzərimdə işləyərəm və şagirdlərlə səmimi davranaram. Aha, düzdür. İlk növbədə Arzu müəllimə qeyd elədiniz, düz dediniz. Əgər ki, yaxşı müəllim olmaq üçün biz birinci növbədə dövrün bilik və tələbatlarına cavab verməliyik. Hər bir vəziyyətdən çıxış yolu tapmağı bacarmalıyıq. İnformasiya biliklərimiz yetərincə olmalıdır. Və ən əsas da müəllimlər, yaxşı müəllim olmaq üçün öyrətmə qabiliyyətimiz yüksək olmalıdır. Yəni bu günləri bizim öyrətmə qabiliyyətimiz aşağı olsa, biz gələcək şəxsiyyətlər yetişdirəndə orada çox axsaqlıqlar olacaq. Aydındır. Sevda müəllimə, siz səsinizi açın, sizə sual ünvanlayayım. İndi Bunların içinde kim? şagirde özümüzü sevdirmeye Sevdirmək, diyebilmeliyiz. onsuz sevdirirsiniz müəllim. Sevdirmək indi o başqa bir yöndən sual verəcəm. O birazdan digər formada Yani sual verəcəm. uşaqsa müəllimi sevəndə daha da elə bil ki, yaxşı öyrənməyə, müəllim Yəni, de o yaxşı suala olmalı. qayıdacağım, onu deyəcəm müəllim. O başqa bir formada sual verəcəm sizə. Sevda müəllimə, siz Müəllim, üzr istəyirəm. Mən sizin izahınızı eşitmədim. Mənə link atmışdı. Yəni, Yəni mən bilmirəm. Arzu müəllimə qeyd elədiniz, doğrudur. Birincisi, yaxşı müəllim olmaq üçün dövrümüzün tələblərini bilməliyik.
İKT bacarıqları, informasiya biliklərimiz kifayət qədər olmalıdır. Hər bir vəziyyətdən çıxış yolu tapmalı, bacarmalıyıq. Yəni bu hər bir vəziyyət deyəndə sinifdəki fəaliyyətdən söhbət gedirməli. Pedaqoji proses zamanından söhbət gedir. Və Bəli. dövrün bütün tələblərinə cavab verməliyik. Ən əsas da öyrədici qabiliyyətimiz yüksək olmalıdır. Bizim çok sağ Sonra olun. Sevda müəllimə cavab verin. Siz şagirdlərdə özgüvən hissini necə formalaşdırırsınız? Əvvəla salam, bütün müəllimləri salamlayıram. Səmir müəllim, mən sizin ödənişli dərslərinizdə oldum. Onun üçün sizə təşəkkür bildirmək istəyirəm. Sizdən çox şeylər öyrəndim bu dərs müddətində. Allah sizdən razı olsun. Bir də mənim Çox zəhmət sağ bu olun. sualı bir dəfə də təkrarlayın. Şagirdlərdə özgüvən